Xoş gördük dostlar. Nəfəsdən 2022-ci ilin son ayı üçün topladığımız xəbərlərlə qarşınızdayıq. Ötən ay autizm spektr pozuntusunun ilkin mərhələsində olan və uzun müddətdir qüsursuz nitq korreksiya mərkəzində müalicə etdirdiyimiz Mehribanın psixoloq, logoped və refleksoloq seanslarını bu ayda davam etdirdik. Mərkəzdə müalicə alan digər qızımız uşaq serebral iflicindən əziyyət çəkən Muradlı Şəmsin isə idman, logoped və refleksoloq seansları davam edir. Həmçinin Şəmsin yerişinin sabitlənməsi üçün ayaqlarına bərkidiləcək tapir qurğusunu aldıq və atasına təhvil verdik. Dekabr ayında Özbəkistanın Nizami Gəncəvi adına Daşkənd Dövlət Pedagoji Universitetinin nümayəndə heyəti ofisimizin qonağı oldu. Universitetin rektoru Abdülqafar Xırqızbəyev, Beynəlxalq Əlaqələr üzrə prorektoru Firuzə İkraxamova, Dünya Tarix Kafedrasının professoru və Özbəkistan-Azərbaycan Dostluq Cəmiyyətinin icraçı direktoru professor Erkin Nuriddinov birliyimizin sədri Frəngiz Balakişeyeva ilə görüşərək fikir mübadiləsi apardılar. Qardaş ölkələr arasında mədəniyyət, elm və təhsil sahəsində güclənən əlaqələri və gələcək planları müzakirə etdilər. Aparılan danışıqlar nəticəsində Daşkənd Dövlət Pedagoji Universiteti ilə Bakı Dövlət Universiteti arasında bağlanmış tələbə mübadiləsi proqramı çərçivəsində biz də öz dəstəyimizi göstərərək 10 tələbənin qarşılıqlı mübadiləsini, həmçinin ortaq elmi tədqiqatların aparılması, birgə layihələrin hazırlanması üçün sponsorluq edəcəyimiz haqqında razılığa gəldik. Dekabrın 30-u qəhrəman şəhidimiz Hüseynli İbrahimin övladı Ali Turanın 2 yaşı tamam oldu. Bu münasibətlə balamızı yeni evində ziyarət etdik, onun doğum günü münasibətlə təbrik edib sağlam və gözəl həyat arzuladıq. Qeyd edək ki, dünyaya gəldiyi gündən etibarən 2 ilə yaxın müddət ərzində nəfəs ictimai birliyi olaraq Ali Turan bizim himayəmizdə oldu və maddi mənəvi bütün ehtiyacları tərəfimizdən qarşılandı. Bu ay daha bir müqəddəs işə vasitəçi olduq. 1-ci Qarabağ müharibəsi şəhidi Əslan Astara rayonundan olan Fərman Əliyarovun məzardaşı illərdir yararsız vəziyyətdə idi. Ailəsinə aparılan danışıqlardan sonra məzardaşını yeniləməyə öhdəliyimizə götürdük və il sonuna dək bu işi yekunlaşdıracağımıza dair söz verdik. Sözümüzün üstündə dayandıq və dekabrın 30-unda şəhidimizin adına yaraşan yenilənmiş məzardaşını hazır vəziyyətdə ailəsinə təhvil verdik. Şəhidlər bizim qan yaddaşımız, qürur yerimizdir. Onları xatirələrimizdə yaşatmaq, dəyərli ailələrinə daim sevgi və qayğı ilə yanaşmaq bizim vicdan borcumuzdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ay sonunda yeni il sevincimizi paylaşmaq üçün Ümid Yeri Uşaq Sığınacağını ziyarət etdik. Sığınacağın dəyərli rəhbəri Nigar xanımla və bir-birindən gözəl balalarımızla tanış olduq. Söhbət etdik, qayğılarını dinlədik. Uşaqlarla birlikdə dedik, güldük, oxuduq, əyləndik. Ehtiyaca uyğun olaraq sığınacağa müxtəlif dərman vasitələri, körpələrin baxımı üçün məhsullar, qida əlavələri həmçinin şəhid ailələr tərəfindən hazırlanmış xüsusi şirniyyatlar təqdim etdik. Sevgiyə və qayğıya hər zaman ehtiyacı olan məsum körpələrimizin simasında yaranan kiçik bir təbəssüm bizim ən böyük bayram hədiyəmizdir. Beləcə ilin son ayında başa vurduq. Əlimizdən gəldiyi, gücümüzün yetdiyi qədər fayda yaratmağa çalışdıq. Bu ay ərzində istər maddi, istər mənəvi dəstəyi ilə yolumuza işıq tutan bütün dostlarımıza bir daha dərin minnətdarlığımızı bildiririk. Əgər könlünüzdən bizə qoşularaq bu işlərin bir parçası olmaq keçirsə, birliyimizə müraciət edə və ya rəsmi internet səhifəmizdəki bank hesablarımıza dünyanın istənilən yerindən ianə edə bilərsiniz. Platformamızla bağlı daha geniş məlumat almaq, həyata keçirdiyimiz işlərlə yaxından tanış olmaq istəyirsinizsə, bizi sosial media hesablarımızdan izləməyi unutmayın. Bugünkü xəbərlərimiz bu qədər. Növbəti ayda görüşmək ümidi ilə.